Salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bu günləri kanalımdan tamam fərqli bir içərikdə olan bir video çəkirəm. Videonun başlığından da gördüyünüz kimi McDonald's McDonald's kartof frisi bişirməyə çalışacağam. Deməli, baxıram telefondan McDonald's kartof frisini necə bişirmək lazımdır. Deməli, yağı tökürük, kartofları incəyə doğrayıb. Özürümsə, buna ehtiyacım yoxdur, çox asan bir şeydir. Deməli, ilk olaraq bir də tava götürürük. Deməli, tavanı qoyuruq qazın üstünə. Qəşək. Sonra bir dənə yağ götürürük. Hadsa yağ dökmək lazımdır. Biraz çox oxudur. Hadsa yağ dökmək lazımdır. Yağı tökəndən sonra tam bunun içində belə qarışdırırıq. Yağın altını yandıra bilərik. Deməli, indi gözləməliyik ki, bu burada şey olsun, köpüklənsin. Köpüklənəndən sonra o gün kartof yağına çıxdı. Deməli, hələlik 2 dənə kartof götürürəm. 2 dənə hələlik məncə bəsdir. Bunları soymaq lazımdır. Ən böyük problem soymaq lazımdır. Görün, neyiniz? Bir ədəd bıçaq, 2 ədəd kartof. Belə. Ay! Məncə o qədər də pis bir şey alınmadı. Belə bir şeydir. Biraz kvadratındır, amma məncə şey arayır. İndi bunu əsas kartof fri kimi doğramaqdır əsas məsələ. Görək, nə edirik? Məncə birinci bunu belə ortadan bölə. Belə. Sonra nə edirik? Başlayıq yavaş-yavaş bunu kartof fri kimi kəsmək. Məncə o qədər də pis alınmır. Bir az da olsa oxşuyur kartof fri. İndi gəyib bunları yavaş-yavaş şey edəcəm. Görün, nə olur. Hələ biraz doğrayaq. A few moments later. Ooo, bu lap çox oxşadı, bu lap zor oldu. 3 days later. Təsəvvür edeyim, bu videonu çəkəndən 5 il sonra dünyanın ən məşhur şef coverlərindən biri oluram. Nəyəcə, məncə hələlik bu qədər bəsdir, bu qədər, yəni 7-8 dənə var. Növbəti adıma baxaq, bir şey ilə qurulamaq lazımdır. Deməli, götürüb bir dənə də safetkanı. Bunları qoyuruz safetkanın içinə və sıxıb suyunu çıxarırıq, qurulamaq lazımdır deyir. Amma edəyin ki, kartof qırılmasın, nəyəcə? Çox, belə, kartoflarımız. Peçat bir vəziyyətdədir. İndi yavaş-yavaş qızartmağa başlayacağım. Ən təhlükəlisi budur. Orada yazılıb ki, deməli bu nəsə belə şey olmalıdır. Köpüklənməlidir, amma buna heç nə olmur, niyəsə. Gözləyək, qəribə gəlir mənə. Bir də bizə duz lazım olacaq, səhv edə biləmsə. Bu duzdur. Niyə çox güllənmir bu, niyə qaynamır? Biraz xor verək. Hiss edirəm, çünki yavaş-yavaş qaynamaq istəyir, ona görə bir dənəsini atacam məncə. Fısıldayır. İndi testi çevirmək lazımdır. Çevirə bilmirəm, əlim yanır. Yağ üstümə çıtladı.
çevirə bilmirəm ya. Qızarır, qızarır. Yazılıb ki, sarı fason rəng alandan sonra ucu yavaş-yavaş fırlatıb götürə bilərsiniz. Aha. Qaşır, qaşır. Toxta kimi olur, zor. Şək bol vermək üçün. Peçat, ucu bu qırmızı fason bir rəng alıb, məncə bunu yavaş-yavaş götürə bilərik. Bu bir tərəfə də qızarsın, götürəcəm bunu. Şov peçat, onu götürürəm. Götürə bilmirəm. Ah! Aaaa! Ucu qaralmağa başladı bu. Şov, bunu götürün. Boyunda. Peçat, indi o birilərini atırıq, yavaş-yavaş. Deyəsən, alınır. Məncə hamısını birdən atmamalıyım, bunları çevirmək də var. Bu ucu qızardı, bunu çevirmək lazım. Bu da qızardı. Qaralmağa bax. Qaralır! Çevirə bilmirəm, çevirə bilmirəm, qaralır ucu. O izbi. Vəziyyət çox kritikdir. Çox kritik. Qaraldı ucu bunlar. Çevirir, çevirir, çevirir. Həm də... İzbi. Yanıq gəlməyə başlayır. A few moments later. Məncə bunları götürəyəcəm. Biraz yanmış ola bilər. Götür, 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 bunu da götürüm. Bunu da götürüm. Hə, belə. Geçək, geçək. Bu qədər də pis deyil. Bacarıram özdə. Hava aldı mənə. Bu çıxan tüstü fikir verməyin, o yazılıb ki, o tüstü olmalıdır, yəni 100% buna əmin ola bilərsiniz ki, o tüstü olmalıdır. Pesat məncə alındı pistü. İndi birinin dadına baxacaq. Ən çətin və ən təhlükəli burasıdır. Zor, xoşuma gəldi. Bu oğlan hər cür yeməklərin pişirilməsini bacarır. Yəni belə bu günləri kartof fri pişirməyə yoxladıq. Çox super də alındı, istəsəz hətta kartof fri səhifəsi açıb oradan öz pişirdiklərimi sizə göndərə bilərəm. Bəli, belə möhtəşəm bir lüksa sahibəm, çünki gördüyünüz kimi möhtəşəm dərəcədə qızardılmış, əla kartof frilər pişirmişəm. Bəli, əgər videonu bəyəndirsə, like etməyi və aşağıdan komment atmağı yadınızdan çıxartmayın. Gələn videoda nə bişirim, onu yazıb mənə bildirin. Maqsudum mətbəxi. Bəli, gələn videoda nə pişirməyimi siz qərar verəcəksiniz. Aşağıda kommentlər yazmağı yadınızdan çıxartmayın. Kanalıma da mütləq abunə olun və buradakı Instagram hesabıma da mütləq abunə olun. Sağ olun, salamat qalın. Bu videonun sonu zəhərlənsəm. Siz görmüşsünüz ama bütün otaq təmiz tüslüdür hal-hazırda. Nə işini çəkdim? Xuxuxu, xumar apardım.